Esse yazı işinin təşkili metodikası. Esse yazı işinin təşkili necə aparılır? Şagirdlərə fikirlərini sərbəst məntiqi ardıcıllıqla ifadə etməyi öyrətdikdən sonra verilmiş mövzu üzrə esse yazdırmağa başlamaq olar. Essenin tədrisin başlaca məqsədi rabitəli nitqin qurtulması üçün fəaliyyətlər sisteminin formalaşdırılmasıdır. Bu sistemə aşağıdakı bacarıqlar daxildir. Verilmiş mövzunu nəzərə almaq Mətnin tərtibi ilə bağlı fəaliyyətləri analiz etmək, plan qurmaq və onun əsasında məzmunu əhatə etmək. Planda müəyyənləşdirilmiş strukturu qura bilmək. Mətnə redaktə etmək, hadisələrin təsvirinin ardıcıllığını, cümlələrin və abzasların rabitəliyini, informasiyanın tamlığını, üslub xüsusiyyətlərini, düzgün yazı qaydalarını yoxlaya bilmək. Yazı işinin təklili prosesində bir qayda olaraq mövzunu müəllim verir. Mövzular məişət həyatı, şagirdin məktəb həyatı, onların maraq dairəsi, ictimai, milli, mənəvi, tarixi proseslər ilə bağlı olur. Essenin mövzusu olan obyekt və ya təzahürlər şagird üçün maraqlı və tanış olmalıdır. Risk qrupuna daxil olan uşaqlarla işləyərkən esseni həyatı məsələləri əsasında deyil, sər ya şəkillərinin nümayişi filimlərə baxmaq, sujetli şəkilləri izləmək, şagirdlərin fəaliyyətləri, məsələn, məktəb həyatında ağac əkmək və ya ekskursiyaları əsasında yazdırmaq məqsədə uyğun hesab edilir. Şagirdlərin esse yazdırmağına alıştırmaq üçün yazı işi müəyyən ardıcıllıqla aparılır. Motivin izah edilməsi, mən nə haqqında danışacağam? 2. ümumi fikrin yaradılması, yəni necə izah edəcəm? 3. Yazılacaq mətnin strukturlaşdırılması hansı ardıcıllıqla izah edəcəm. 4. Mətnin tərtibi prosesinin yoxlanılması. Bütün fəaliyyətləri doğru yerinə yetirdimmi? Esse yazısının əsasını təşkil edən nəzəri məlumatları müəllim fənnin yazı məzmun xətti üzrə standartlarını ehtiva etdiyi bilik, bacarıqları nəzərə alaraq müəyyənləşdirir.